Hörmətli tamaşaçılar, artıq ilk müştərimizin yanına yaxınlaşırıq. Deməli, kənar dairəvi yolda müştərimizi götürüb Biləcəri istiqamətində aparacağıq. Görək iştirakçımız bu gün qalib ola biləcək yoxsa yox. TV Taksiyə xoş gəlmisiniz. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız. Yanınızda mikrofon var, zəhmət olmasa onu takın. Mən sizə ətraflı bu musiqi, ışıqlar barəsində mən sizə məlumat verəcəm. Taxa bildiniz? Bəli, bəli. Əla. Çox üzr istəyirəm. Adınız necə oldu? Faildir. Fail. Fail bəy, TV Taksiyə xoş gəlmişsiniz. TV Taksiyə ATV-nin yay layihəsidir. Bu taksi yəni adi bir taksi deyil. Hal-hazırda siz taksi sifariş eləmişsiniz Baku taksidən və biz sizi ünvanınıza həm pulsuz çatdıra bilərik, həm də əlavə sizə pul verə bilərik. Yəni bu şərtlər, bu belə deyim, sizin üçün necədir? Sərf eləyirsə biz sizinlə yarışmaq istəyirik. Olar, niyə olmur ki? Maraqlı gəldi. Niyə də olmasın ki, əlavə pul qazanıb, hətta pulsuz gediş qazanmaq. Mənim adım Ruslandır, bugün siz mənlə yarışacaqsınız. Mən sizə suallar verəcəm. Sizin şərtlərimizlə tanış eləyirik. Deməli, birinci mərhələdə 3 sualımız olacaq. Hər 3 suala düzgün cavab versəniz, siz bizdən 50% gedişinizi qazanacaqsınız. Yəni, gedişinizin 50%-ini biz sizə hədiyə eləyəcəyik. Bu suallara cavab vermək üçün 20 saniyə vaxtınız olacaq. İkinci mərhələdə 2 sual olacaq. Sualların biri musiqili sual olacaq. Bu suallara da düzgün cavab versəniz 20 saniyə ərzində hər suala. Bizdən tam pulsuz gediş qazanmışsınız. Və sonra mən sizə super oyun təklif eləyəcəm. Super oyunu qəbul eləsəniz, düzgün cavab verəcəyiniz təqdirdə bizdən 50 manat əlavə pul qazanacaqsınız. Lakin siz bu suala səhv cavab versəniz, digər utduqlarınızı da ucuzacaqsınız. Şərtlərimiz sizi qane eləyirsə, biz yarışmaya başlayaq. Bəli, qanlı edir. Əla. Beləliklə, əziz tamaşaçılar, biz faili belə yarışmaya başlayırıq. Birinci mərhələnin birinci sualı belədir. Hamının maraqla izlədiyi 1973-cü ildə ekranlaşdıran məşhur filmin adını tamamlayın. Baharın 17 və 3 nöqtə. 17 anı. Baharın 17 anı. Bəli, fail dərhal cavab verdi. Bu, Baharın 17 anı filmidir. Təbrik edirəm sizi, bir addım yaxınlaşdınız və dərhal mən keçid alıram ikinci sualınıza. Tapmacalarla aranız necədir ümumiyyətlə? Yaxşıdır. Yaxşıdır. Bəl. Yaxşıdırsa mən sizə bir tapmaca verəcəm. Gəlin görə onun cavabını tapa biləcəksiniz, yoxsa yox. Tapmacamız belədir. Ağac başında sarı yumaq, üstünə səpilib ağ sumaq. O nədir? Tələsmədən 20 saniyə vaxtınızda rahat fikirləşə bilərsiniz. Ağac başında sarı yumaq, üstünə səpilib ağ sumaq. Armud? Armud deyil, amma mən deyərdim rəngi armuda oxşayır bu meyvəni. Vaxtınız daralır. Heyva. Heyva. Bəli. Vaxtınız bitdi. Çox yaxşı vaxtda cavab verdiniz. Mən heyva cavabını qəbul edirəm və sizi təbrik edirəm. Düzgün cavabdır, Fail bəy. Heyva cavabı düzgün cavabdır və bir addımla yaxınlaşırsınız 50% gediş qazanmağa. Sualımız belədir. Şərqdə ilk opera yazan qadın bəstəkar kimdir? 20 saniyə vaxtınız getdi. Əgər çətin sualdırsa, mən sizə biraz köməkliyə eləyə bilərəm. Versiniz, yaxşı olardı. Deməli, bu opera 1972-ci ildə yazılıb və Gəlin Qaya operasıdır bu. Bu operanı kim yazıb? Şəfiqə xanım. Şəfiqə xanım. Bəli. Soyadı bəs, yadınızdadır? Soyadı, xeyin. Soyadını mən sizə kömək eləyəcəm, Şəfiqə Axundova. Təbrik edirəm. Fail bəs, siz bizdən artıq gedişinizin 50%-ni qazandınız. Təbrik edirəm və dərhal sizlə keçid alırıq ikinci mərhələyə. İkinci mərhələnin ilk sualı belədir. Azərbaycan əlifbasında neçə hərf var, Fail bəy? 32. 32 hərf. Sualım bu 32 hərflərdən biri ilə bağlı olacaq. Sual belədir. Azərbaycan dilində hansı kar samitin cingiltili qarşılığı yoxdur? Bir hərfdir. O hansı hərfdir? Hələ də sizdən cavab gözləyirəm. Hələ də siz cavab vermirsiniz. 20 saniyəniz hələ də azalır. Hələ. Vaxtınız bitdi. Cavab alım sizdən. H hərfi. Hələdənin H
hü hərfidir. Bəli. Bəli. Bundan artıq sizə kömək deyə bilməzdim. Bəli. Bu hü hərfidir. Haş. Təbrik edirəm sizi. Çox sağ olun. Və mən keçid alacağam indi musiqili suala. Fail bəy, hal-hazırda bir mahnı səsləndirəcəm. Mahnıdan sonra sizə sualı verəcəm və o sual üçün 20 saniyə cavab vaxtınız olacaq. Diqqətlə qulaq asın. Bir axşam taxtadan düşüb bilmədik haraya, hayana gedək. Bəli, bir axşam taksidən düşüb bilmədik haraya, hayana gedək. Flora Kərimovanın ifasında eşitdiyiniz bu mahnı hansı Azərbaycan filmindəndir? 20 saniyə vaxtınız var. Tələsmədən rahat düşünə bilərsiniz. Həmin filmə əminəm ki, baxmısınız. Çünki uşaqlıqdan bəri hamımız baxdıq. Bəli, baxmışam, amma ki, indi... Baxmısınız bu filmə? Hansı filmdir? Bu Gün Keçdi. Gün Keçdi filmi deyirsiniz. Flora xanım deyirsiniz ki, bu mahnını həmin filmdə ifa edib. Düzgün cavabdır bu. Təbrik edirəm sizi, Fail bəy. Təbriklər. Siz bizdən artıq tam pulsuz gediş qazandınız. Təbrik edirəm. Və mən sizə super oyun təklif edirəm, Fail bəy. Əgər bu super oyunda suala düzgün cavab versəniz, bizdən əlavə 50 manat pul qazanacaqsınız. Yox, əgər bu suala yanlış cavab versəniz, udduqlarınızı da itirəcəksiniz. Risk eləmək istəyirsiniz, yoxsa yox? Onlar niyə olmur ki, riski, yəni ki, xoşlayan adamam. Riski sevirsiniz, bəli. Niyə də yox, yəni 50 manat cibinizə maneçilik eləməz. Əla. Fail bəy, sualımız məntiqi sualdır. Diqqətlə qulaq asın. Bir aforizmdə belə deyilir. Elə ömür sürün ki, onu şəhər bazarına aparıb satdıqda utanmayasınız. Bu aforizmdə söhbət hansı canlıdan gedir? 20 saniyə vaxtınız var. Hansı canlı ola bilər? Belə deyim, evdə saxlayırsınız onu. Belə kömək edəyim sizə. İt ola bilər, bir şey ola bilər. Ola bilər, ola bilər variantlarımız çoxdur. Amma hansıdır? Vaxtınız azalır. Biz artıq sizin ünvanınıza da çatdıq. Bəli, tam artıq buradayıq. İndi zəhmət olmasa, siz mənə düzgün cavabı deyin. Vaxtımız bitib. Mən sizdən cavab alım. Pişik. Pişikdir deyirsiniz. Bəli. Fail bəl deyir ki, aforizmdə deyilənə görə elə ömür sürün ki, onu şəhər bazarına aparıb satdıqda utanmayasınız. Fail bəl deyir ki, bu canlı pişikdir. Çox təəssüf, Fail bəy, çox təəssüf. Bu tutuquşudur. Yəni, diqqətlə, əgər qulaq astınızsa bu aforizmdə, yəni onu aparıb satanda danışa biləcək yekanə canlı tutuquşudur. Və sizin bütün hər şeyinizi açıb ortaya qoya bilər. Ona görə də çox təəssüf edirəm. Siz məğlub oldunuz, uduzdunuz. Gedişinizi də mən sizdən artıq xahiş edəcəm ki, ya post terminalla, ya da nəqd şəkildə ödəyəsiniz. Amma sizinlə yarışmaq çox xoş oldu. Çox sağ olun, mən də sizinlə yarışmaq da xoş oldu. Təşəkkür edirəm. Bundan sonra da əminəm ki, siz Baku taksidən istifadə edəcəksiniz. Həmişə ki, təşəkkür edirəm, uğurlar. Görüşənə dək.